Salam, hər vaxtınız xeyir. Aktual verilişi efirdədir. Aktual verilişinin bugünkü qonağı iqtisadçı ekspert Azər Mehdiyevdir. Azər bəy, xoş gəlmisiniz studiyamıza. Xoş gördük. Azər bəylə, biz bugün ölkənin iqtisadi durumu barədə danışacağıq. Azər bəy, elə başlayaq 2015-ci ildən. Zaten bu ilə artıq yola salmağa hazırlaşırıq. Bir neçə gündən sonra 2016-cı il qədəm qoyacaq Azərbaycana və eləcə də bütün dünyaya. 2016-cı ilə ötən illərdən fərqli olaraq bir qədər zəif büdcə və eyni zamanda iki devalvasiya ilə qədəm qoyuruq. Vəziyyətin daha da çətin olacağını deyirlər. Siz nə düşünürsünüz? Təbii ki, məsələ ondan ibarətdir ki, 2016-cı ildə bizim gözləntilərimizin kökü 2015-dən qoyulub. Bəli. Hətta mən deyərdim, biraz da əvvəldən qoyulub. Yəni, biz ötən dövrdə nə yaratmışdıqsa, 2016-da biz artıq nə bişirmişdiksə, 2016-da onu yeməli olacaq. Təbii, bizi son dərəcə ağır bir il gözləyir. Yəni, ağır deyil, doğrudan son dərəcə ağır bir il gözləyir. Artıq bunun simptomları özünü göstərməkdədir. Bu, birbaşa neft gəlirlərinin kəskin şəkildə azalması ilə bağlıdır. Heç kəs əsir deyil ki, artıq Azərbaycan son 10 ildə Azərbaycanda baş verən iqtisadi canlanma, canlanmanın kökündə dayanan neft gəliri idi. Bir tərəfdən neft hasilatımız artdı. Dünya bazarında neftin qiyməti bizim üçün çox sərfəli bir yüksək qiymətdə oldu. Və böyük neft gəlirlərinin gəlməsi Azərbaycanda öz-özlüyündə iqtisadiyyatın qurulması istiqamətində zəruri addımların atılmasına imkan vermədi. Biz böyük neft gəlirlər dövrünü ölkə iqtisadiyyatında ciddi islahatların həyata keçirilməsinə nail ola bilmədik. Və artıq biz bunun ağrısını yaşayırıq. Yəni, söhbət qeyri-neft sektorunun inkişafı istiqamətində atılan ciddi addımlardan gedir. Söhbət bütövlükdə ölkədə bir sahibkarlıq mühitinin, rəqabət mühitinin formalaşdırılmamasından gedir. Ölkədə qanunçuluğun, belə deyək, sahibkarlığın inkişafı üçün ən zəruri olan təşəbbüskarlıq mühitinin olmamasından, rəqabət mühitinin olmamasından gedir. Yəni, bizdə inisarçılıq formalaşdı, bizdə qanunlar işləmədi, məhkəmə sistemi, müstəqil və ədalət məhkəmə sistemini qura bilmədik. Hansı ki, bütün bunlar ən azı neftdən sonraki dövr üçün, neft gəlirinin azalması dövr üçün Azərbaycanda iqtisadi inkişafın bir növrəsini təşkil edə bilərdi. Yəni, bu baxımdan sadə desək, Azərbaycanda davamlı inkişaf üçün baza formalaşdırıla bilmədi və biz artıq onun əziyyətini çəkirik. 2014-cü ilin ortalarında dünya bazarında neftin qiyməti aşağı düşməyə doğru irəliləməyə başladı. Lakin ötən dövr ərzində biz ölkə iqtisadiyyatının bu böhrana qarşını almaq üçün və yaxud bu böhrandan ən az itkilərindən çıxmaq üçün atılması zəruri olan addımları görmədik. Və bunun nəticəsində fevralda biz birinci devalvasiyanı şahid olduq və bu devalvasiyadan sonra ümumiyyətlə bir panik vəziyyət yarandı. Təsəvvür edin ki, banklar demək olar ki, manatla kredit verməkdən imtina etməyə başladılar. Hətta əvvəllər manatla mövcud kreditləri dollar çevirməyə başladılar və ondan sonraki dövr ərzində dollar kreditləri artmağa başladı. Yəni, sadəcə bir hesablamalarımız göstərirdi ki, fevral ayındakı devalvasiyadan sonra, yəni manat dollar məzənnəsinin dəyişməsindən həmin dövr üçün dollar krediti olanlar haradasa 1.7 milyardlıq əlavə ödənişlər etmək məcburiyyətində qaldı. Ötən dövr ərzində dollar kreditlər biraz da artdı və gəldik dekabr devalvasiyasına və burada biz bütün bu dövrlər təbii ki, Azərbaycanın Mərkəz Bankin valyuta ehtiyatları əridi, neft fonunun vəsaitləri azaldı, 3 milyarddan çox azalma baş verdi. Ölkə iqtisadiyyatında artıq investisiyaların azalması, iş yerlərinin bağlanması və s. proseslər gedirdi. Gəldik dekabr devalvasiyasında artıq biz həcmcə artmış bir dollar kreditlərlə əhali yüzləşdi və hesablamalarımız göstərir dekabr ayında baş verən devalvasiyanın nəticəsində dollarla kredit olan insanlar ən azı 5 milyard əlavə ödənişlər etmək məcburiyyətində qalır bundan sonraki dövrdə. Təbii ki, bu çox ciddi bir gərginlik yaranıb. İndi biz nəyin şahidi oluruq? Son vaxtlar görürüz, şənbə bazar günləri Mərkəzi Bank valyuta dəyişmə məntəqələrinin işləməsində qadağa qoyub. Bu, öz-özlüyündə bazarda bir ajiotaj yaradıb. İndi də son iki gündə bankların qarşısında insanlar dayanırlar, dollar ala bilmirlər. Yəni, hansısa bu məhdudiyyətlər mi qoyulub, limitlər mi qoyulub, nə qoyulub? Bütün hallarda hətta cari ehtiyacları ödəmək üçün əhali dollar ala bilmir. Və bu da hətta qara bazarın ödəmək üçün Bəli, yəni cari ehtiyaclarını ödəmək üçün belə deyək ki, hətta sahibkarlar özlərinin üçün bir çox hallarda dollarla həyata keçirir. Bütün cari ehtiyaclarını ödəmək üçün dollar tapılmayanda proses artıq qara bazara çevrilir və
Biz gözümüzün kabağında yeni bir Qarabağın canlanmasını görürük. Ve heç kəs də düşünməsin ki... Ama qarşısını almağa da çalışırlar. Heç kəs düşünməsin ki, haradasa insanlar açıq dayanıb, belə deyək, 28 mayın karşısında o bir yerdə bunu eləyən insanları tutmaqla Qarabağın karşısını almaq mümkündür. Sovet SSR'nin mövcud olduğu bütün dövr ərzində Qarabağlara karşı mübarizə aparıldı, yəni onu yığışdıra bilmədilər. Yaxın tarixdə də var idi bu Azərbaycanda. Yəni edəm ki, yəni söhbət şey, yəni ona tələbat varsa, o tələbatın ödənilməsi üçün mütləq o Qarabağlar mövcud ola biləcək. Yəni bu baxımdan Qarabağın yığışdırılmanın yeganə variantı belə deyək ki, dollar dəyişmə məntəqəsinin valyuta dəyişmə məntəqələrində, banklarda insanların ehtiyaclarını qapaya biləcək qədər dolların ödənilməsidir. Ancaq bu nəyə gətirib çıxarır? Bu çox ciddi bir qeyri-müəyyənliyə gətirib çıxarır. Bu panik vəziyyətə gətirib çıxarır. Bu insanların, belə deyək ki, bugün televiziyalarla, mətbuatla yayılan təbliğatın əksinə olaraq vəziyyətin daha da pis olduğunu nümayiş edir. Yəni, düşünməyərəkdən bir panik vəziyyət formalaşdırılır. Bu da İqtisadi durumu daha da ağırlaşdıran bir amildir. Ümumiyyətlə, yadımıza bir şey saxlayaq. Dövlətin iqtisadiyyatda ən mühüm funksiyalarından biri qeyri-müəyyənliyi azaltmaqdır. Qanunlar da onun üçün qəbul olunur, proqnozlar da onun üçün verilir, hökumətin siyasiyyət haqqında məlumatlar da vaxtı-vaxtında onun üçün verilir ki, qeyri-müəyyənlik azaldılsın. Çünki insanlar qeyri-müəyyən vəziyyətdən həmişə panikaya düşürlər. Ancaq biz iki devalvasiyada gördük ki, hökumət son günə qədər heç bir devalvasiyanın olmayacağını söyləyə-söyləyə devalvasiyaya getdilər. İndi valyuta bazarında həmin durum və bu onu göstərir ki, sadəcə hökumət özü panikaya sürüklüyür. Yəni bu çox təhlükəlidir. İkinci bir vəziyyət. 2014-cü ilin ortalarından dünya bazarında neftin qiymətlərinin aşağı düşmə tendensiyası davamlı bir şəkil alıb. Bütün ekspertlər bunu söyləyirlər. Nədənsə bizdə dövlət qurumları hələ də bunun bir siyasi oyun olduğunu, nə vaxtı dayanacağını düşünürlər və vəziyyətin düzələcəyini düşünürlər. Açırıq statistik məlumatları, mətbuatı, bütün rəsmi qurumlardan çox müsbət, belə deyək ki, məlumatlar gəlir. Sanki hər şey çox normal inkişaf edir. Sanki Azərbaycanda ümumiyyətlə böhran yoxdur. Hətta ümumi daxili məhsul artım göstəriciləri, əhalinin gəlirlərinin artım göstəriciləri, bütün göstəricilər artım tempi ilə gedir. Biz bir statistik mənzərə var bizə təqdim olunan, hər şeyin yaxşı olduğunu göstərən. Bir də yaşadığımız bir mühit var. İnsanların gəlirləri azalır, bazarlar kiçilir, belə deyək ki, alıcılıq qabiliyyəti aşağı düşür və bunlar bir-birindən tutuşmur. Və eyni zamanda, hələ ki, yalnız son günlər sahibkarlıq mühitində hər hansı dəyişikliklər edilməsi istiqamətində adlan addımlardan istisna olmaqla biz hökumətin hər hansı bir böhran qabaqlayıcı və böhranı aradan qaldıran tədbirlər görmürük. Belə bir net plan açıqlanmayıb. Nə əhaliyə bu böhran... Amma bugün Milli Məclisdə bu fikirlər səsləndirilib ki, Azərbaycan hakimiyyətinin bununla bağlı planı var və artıq həyatı keçirməyə başlayırlar. Azərbay, nitqinizin əvvəlinə gəlmək istəyirəm. Dediniz ki, ölkədə iqtisadiyyat düzgün qurulmayıb, qeyri-neft sektoru inkişaf etdirilməyib, monopoliyalar yığışdırılmayıb. Sözsüz ki, bununla bağlı hakimiyyət orqanlarının, hakim partiyanın və iqtidar nümayəndələrinin bu dediklərinizlə razılaşmırlar. Və bir də görüntülər var. Bizim gördüklərimiz var. Prezident hansısa bir rayona gedəndə, hansısa bir fabrik və yaxud zavodun açılışında iştirak edirdi. Ekspertlərin bir çoxu televiziyalarda çıxış edəndə söyləyirlər ki, ərzaq məhsullarının hamısı demək olar ki, Azərbaycanda istehsal olunur. Yəni, bunlar qeyri-neft sektoru deyilmi? Yəni, bunlar həmin o balansı yarada bilməzmi iqtisadiyyatın qurulması üçün? Rəzizmə, mən daha çox sadalaya bilərəm. Texnoparklar açılır, rayonlarda zavodlar, fabriklər açılır. Söhbət kapital olaraq onun formalaşmasına olmasından getmir. Söhbət bunun işlək və davamlı məhsul bıraxmaq qabiliyyətinə malik olmasından gedir. Biz uzun illərdir deyirik, Azərbaycanda rəqabət mühiti olmadığından, formalaşan sahibkarlıq deyil, Azərbaycanda formalaşan məmur sahibkarlıqdır. Və bu məmur sahibkarlığı məhz ölkəyə gələn neft pullarının və büdcə və sahiblərinin paylanmasına hesablanır bütün işlər. Bizdə inkişaf edən turizm də ona hesablanıb. Ki, büdcədən ayrılan vəsaitlər alınsın. Bizdə həmin o istehsal olunan zavodların, məhsulların böyük əksəriyyəti büdcə təşkilatlarına və yaxud neft gəlirləri hesabına mövcud olub. Elə ki, neft gəlirləri və dövlət sifarişləri azalır, onların da işləri azalır. Açılmış zavodlara baxın, hamısı dövlət investisiyaları hesabına istiqlən infrastruktur obyektləri üçün məhsul buraxılması ilə məşğuldur. Dövlət investisiyaları azalan kimi onların sifarişləri azalır, iş yerləri dayanır və məhsulları sata bilmirlər. Sahibkarlığın inkişafı o demək idi, qeyri-neft sektorunun inkişafı deməkdir. Amma ərzaq məhsulları var.
Ərzaq məhsullarının Azərbaycanda istehsal olunan Azərbaycanda istehsal olunan ərzaq məhsullarının demək olar ki, komponentlərinin 90% kənardan alınır. Ən yaxın nümunə o günləri çörək istehsalında istifadə olunan unla bağlı. Görün, neçə illər Azərbaycanda taxıl istehsalını stimullaşdırmaq üçün subsidiyalar verilir. Əhali taxıl istehsal edir və hər il biz onun şahidi oluruq ki, ölkədə 2 milyondan çox taxıl istehsal olunur, buğda istehsal olunur. Ancaq indiyəcən taxıl fondu Azərbaycanda istehsal olunmuş buğda alıbmı? Almayıb. Birisi səbəbi niyə? Çünki o çörək üçün yararlı deyil, un üçün yararlı deyil. Bəs onu neynirlər? Ölkədən onu heyvanlara verirlər, texniki məqsədlər üçün istifadə edirlər. Bir də kənd yerlərində insanlar çarəsizlikdən onu istehlak edirlər. İkinci bir məsələ. Son illər Dövlət Sahibkarlar Kömək Milli Fondunun vəsaitləri hesabına iri fermer təsərrüfatları yaradıldı, taxılçılıq. Bəs hanı Bəli, deyirdilər ki, biz 50 sentinərə qədər taxıl istehsal edirik. Hanı o taxıl məhsulları? Niyə ortada yoxdur? Ölkədə istehsal olunan qənd və şəkər və digər məhsulların komponentləri hamısı xaricdən gətirilir. Şəkər çuxunduru, yəni ölkədə istehsal olunmur? Ölkədə istehsal olunan şəkər çuxundurunun şəkərliyi onu, belə deyək, həm lazım səviyyədə istehsal olunmur, həm də onun şəkərliyi qənd istehsal üçün kifayət edəcək səviyyədə deyil. Yəni bunu zəfərlərlə bu barədə mətbuatda səsləndirib, yazıblar, eliblər. Yəni bu baxımdan... Yəni nəyimiz yetişmir? Torpağımız yetişdirmirmi, yoxsa, belə deyək də, bitkinin sortu başqadırmı? Yəni ondan həmin o istifadə etdikləri şəkər çuxundurundan, misal üçün, taxıldan burada əksən bitməzmi? Bilirsinizmi, kənd təsərrüfatının inkişafının çox ciddi problemləri mövcuddur. Bu, ölkənin torpaq ehtiyatının mümbitliyi və onun yararlılığından tutmuş, onun, belə deyək, məhsullarlığına kimi ən müxtəlif istiqamətlər, ölkədə istifadə olunan, belə deyək ki, toxumlara qədər, ölkədə istifadə olunan dərman, kənd təsərrüfatında istifadə olunan gübrə və dərmana qədər zaman-zaman bu problemlər haqqında da araşdırmalar var idi, ortaya qoyulmuşdu. Bütün bunlar ölkədə normal məhsul istehsalına imkan vermir. İkincisi, Azərbaycanda xırda təsərrüfatçılıq, mövcud xırda təsərrüfatçılıq, onları daha məhsul, torpaqlardan daha məhsuldar və belə deyək ki, daha çox məhsul istehsal etmək imkanını vermir. Ölkədə kooperasiya inkişaf etməli idi. İnsanlar öz torpaqlarını birləşdirə bilib, könüllü surətdə birləşdirə bilib, ixtisaslaşma əsasında daha belə deyək ki, məhsuldar nəticələrə nail olmadılar. Bütün bunlar imkan vermədi. Yalnız son illər iri fermer təsərrüfatçılığı yaradılması adı altında bir neçə təsərrüfatlar yarandı və bu da təbii ki, ölkədə kənd təsərrüfatının inkişafını nəinki inkişaf etməyə qoymadı, əksinə, bizim torpaqlarımız getdikcə daha da yararsız bir vəziyyətə düşdü. Təbii, Azərbaycanda kənd təsərrüfatı inkişaf etsəydi, kənd təsərrüfat məhsullarının emalına əsasında bir sənaye formalaşa bilərdi və bunun əsasında müəyyən addımlar atmaq olardı qeyri-neft sektorunun inkişafı istiqamətində. Ancaq qeyri-neft sektoru istiqamətində atılan addımlar, yenə deyirəm ki, məmur sahibkarlar tərəfindən qeyri-rəqabətli mühitdə həyata keçirilib və onlar rəqabətli məhsul istehsal etmək iqtidarında deyil. Onlar idxalı əvəzləyə bilmədi. Ancaq nə baş verdi? Müəyyən bir məhsul istehsalı ölkədə həyata keçirilən kimi oxşar məhsulların xaricdən gətirilməsinə qadağa qoyulurdu. Məcburi qadağalar qoyulurdu. Bu isə o demək deyil ki, ölkədə idxalı əvəzləyən məhsul yarandı. İdxalı əvəzləyən məhsul yaranması üçün onun rəqabət qabiliyyəti olmalıdır. Azərbaycan təsəvvürlüyü uzun müddət bütün ixracının 92%-dən çoxu neft və neft məhsullarıdır. Hani bizim, əgər sizin dediyiniz sənaye yaratmışıqsa, idxalı əvəz edə bilmir. İdxalı yenirəm ki, məcburi əvəz etmək, idxalı əvəz etmək demək deyil. Və ixrac edə bilmirik. Və ona görə də ölkəyə dollar gəlişi yalnız neftdən gəlirdi. Və neftin qiymətini aşağı düşən kimi, ölkəyə dollar gəlişinin qarşısı alındı. Və biz valyuta ehtiyatlarımızı sürətlə əritməyə məcbur olduq. Elə valyuta ehtiyatları və manatdan söz düşmüşkən, devalüasiyadan söz düşmüşkən, mən bunu davam etdirmək istəyirəm. Manat gündəmdədir, dekabrın 21-dən bu yana. Siz özünüz də dediniz ki, artıq dollar satılmır, yəni verilmir insanlara. Kifayət qədər verilir. İnsanlar narahatdırlar. Hər günü yatanda və yaxud duranda bu sözü hamı işlidir ki, dollar yenidən qalxacaq, dollar yenidən qalxacaq və bunu yaxın bir zamanda gözlədiklərini deyirlər. Belə bir şahilər gəzir. Yenidən qalxa bilərmi? Əvvəl onu deyək ki, iqtisadiyyatın taliyyini manat deyil, manatın taliyyini iqtisadiyyat əl edir. Bunu bir dəfəlik bilmək lazımdır. Çox önəmli olan budur və bu gün Azərbaycan manatın taliyyi bu gün olması Azərbaycan iqtisadiyyatın durumu ilə bağlıdır. Manatın bundan sonra da düşməsi, dəyərsizləşməsi qaçılmazdır. Bu hansı sürətlə baş verəcək? Bunu proqnozlaşdırmaq xeyli dərəcədə mürəkkəbdir. Nəyə görə? Ona görə ki, hökumətin siyasətini proqnozlaşdırmaq olmur. Hökumət ortaya açıq, aydın bir yanaşma qoymur. Öz addımları nədən ibarət olacağını ortaya qoymur.
Ancak əksinə biz nəyin şahidi oluruq? Bayaqdan dediyimiz halın ki, qadağalar var, gizli iqtisadiyyat formalaşır ve tabii ki belə bir vəziyyətdə insanlarda istər-istəməz bir panika yaranır. Və o panika həqiqətən də dolara, manata təzyiqi artırır və hökumət özü çıxılmaz vəziyyətdə qalır. Yəni bu baxımdan şəxsən mən manatın bundan sonra da dəyərsizləşməsi prosesini qaçılmaz hesab edirəm. Ancaq bunun hansı sürətlə və nə qədər tezliklə və ya gec baş verməz, hansı hökumətin atacağı addımlardan asılı, təəssüf ki, biz onu proqnozlaşdıra bilmirik. Bəzi ekspertlər amma deyirlər ki, üçüncü devalvasiya qaçılmazdır, mütləq olacaq ilin sonları və yaxud da ki, ilin əvvəlində bunu yenidən şahidi olacağını deyirlər. Ehtimal var mı? Arzu olunan proqnozlar vermək o qədər də xoş deyil. Yəni, doğrudan deyirəm ki, mən bayaqdan deyirəm ki, manat dəyərsizləşməkdə davam edəcək. Sürəti hökumətin adımlarından asılıdır. Əgər hökumət indiki proseslər davam elətdirərsə, yəni söhbət valyuta bazarında baş verən, təbii ki, biz bunun çox gec olmayan bir gələcəkdə biz bunun şahidi ola bilərik. Ancaq Mərkəzi Bank elan eləmişdi ki, o, belə deyək ki, üzən kur siyasətini keçir, tənzimlənən üzən kur siyasətini keçir. Hələ ki, ötən bir həftə ərzində biz bunun şahidi olmadıq ciddi bir. Yəni, bazarda baş verən, ortada olan tələblə, belə deyək, həyata keçirilən təklif arasında biz onun ciddi bir dəyişiklər məruz qaldığını görmürük. Yəni, manatın məzənnəsi tədricən düşməsi proseslərin nəzarətdən çıxmasının qarşısını ala bilər. Ancaq hökumət yenə dirənib, manat sabit saxlamaqçı adı ilə bu valyuta ehtiyatlarını sıradan çıxararsa, əlbəttə ki, biz, yəni indiki panik sürətlə biz yanvarın axırında devalvasiyanın şahidi ola bilərik. Ancaq mən yenirəm ki, bütün hallarda bu hökumətin atacağı addımlardan asılıdır. Bahalaşma var ölkədə. Bilirsiniz ki, bu dekabrın 21-də baş verən devalvasiyadan sonra baş verib. Bununla bağlı nazirliklərin iş aparıldığı deyilir, süni qiymət artımına qarşı. Ancaq qiymətlərin dəyişmədiyini görürük. Bahalaşma yerində qalır. Bu bahalaşma da siz dediyiniz tərzdə devalvasiya ilə bərabər, yəni daha doğrusu devalvasiya yox, manatın yavaş-yavaş aşağı düşməsi bərabər davam edəcəkmi? Sizmi, iqtisadiyyatın bəzi qanuna uyğunluqları var. Məsələn, fevral ayında devalvasiya həyata keçirildisə, bu manatın dəyərdən düşməsi prosesidir. Manat dəyərdən düşübsə, əmtəyərlər olduğu kimi qalıbsa, əmtəyərlərin qiyməti qalxması qaçılmazdır. İstəyir bu ölkə daxilində istehsal olunur, istəyir ölkə xaricində. Məndə qəribə gəlir, ölkə daxilində istehsal olunan məhsulların qiyməti qalxmamalıdır. Bir iqtisadi yanaşma var bunun. Məhsulun qiyməti var. Məhsulun qiyməti mübadilə olunduğu digər məhsul, manat, dəyərdən düşübsə, nə baş verməlidir? Məhsulun qiyməti qalxmamalıdır. Bu, qaçılmaz bir prosesdir. Bu, hələ ikinci bir tərəfdən. Bayaqlar biz deyirik ki, ölkədə satılan məhsulların böyük əksəriyyəti, sənayi və ərzaq məhsulların, ən az yarısına kimi ölkəyə idxal olunur. Və yaxud ölkədə istehsal olunsa da belə saxta məhsullardır. Düzdürmü? Ölkədə istehsal olunan məhsulların böyük əksəriyyət komponentləri xaricdən gətirilir. Bu halda komponent xaricdən gətirilir, məhsul xaricdən gətirilir. Bu, dollarla gətirilir. Dolların məzənnəsi qalxsınsa, dollar dəyərə mindisə, qiymət qalxmalı deyil, qalxmalı deyil. Bu, qaçılmazdır. Belə bir halda, fevralda, yəni, devalvasiya uyğun olaraq, bazarda qiymətlərin də, bazarın qiymət tərəfindən tənzimləməni istəyiriksə, qiymət qalxımı gözlənilən olmalıdır. Və tədricən bazar o vəziyyətə uyğunlaşmalıdır ki, sahibkarlar itkilərini qarşılaya bilsinlər. Təbii ki, bu bir hissəsi əhalinin hesabına olur, bir hissəsi sahibkarların hesabına olur, ancaq bazar müəyyən tarazlığa gəlib çıxır. Süni qiymət artım adı altında onun qarşısı alınırsa, demək ki, biz bazarda proseslərini boğduq. Gəldik eyni vəziyyətdə, yenə təsəvvür edin ki, fevral devalvasiyadan sonra həqiqətən süni qiymət artımı adı altında uzun müddət prosesləri saxlamağa nail oldular. Sonra tədricən qalxmalar oldu, ancaq sahibkarlar çox böyük iqtisadiyyata məruz qaldılar. Biz hətta məmur sahibkarlığı formasında olsa da, formalaşan ölkədə sahibkarlığı məhv edirik. Gəldi dekabr devalvasiyasına, devalvasiyasından dərhal sonra artıq qiymətlər qalxmağı qaçılmaz idi. İndi də süni qiymət qalxmanın qarşısını adı altına nəyin qarşısını alasınız? Axı, manat mübadilə vasitəsidir. Mübadilə olunan iki maldan birinin qiyməti düşürsə, o birisi düşməli deyil, o birisi qalxmalıdır. Çünki o dəyərsizləşməyib ki, dəyərsizləşən manat. Yəni, bu baxımdan mən qiymət qalxımını qaçılmaz hesab edirəm. Hətta bunun ən təhlükəli məqamları ondan ibarətdir ki, hər iki devalvasiya zamanı ortada bir faktor var. Yəni, söhbət yalnız valyuta ehtiyatlarının əriməsindən və yalnız pul kredit bazarında baş verən proseslərdən getmirdi. Dövlət büdcəsinin gəlirlərinin toplanması ilə bağlı problemlər var.
Ve biz növbəti ildə, özünüz bilirsiniz, artık getdikçe iqtisadiyyatda iqtisadi fəallıq azalır. Özü də xüsusilə nəzərə alsaq, dövlət investisiyalarının kəskin azalması iqtisadi fəallığa son dərəcə ciddi təsir göstərir. Bu sahibkarlığa ciddi təsir göstərir. Büdcə vəsaitlər doldurulması prosesi çətinləşdikcə, indiyəcən devalvasiya hesabına, bilirsiniz, neft fondundan gələn vəsaitləri manat həcmində artırmaqla, yenə bu həm büdcə ehtiyaclarını ödəmək olur. Ancaq bunun da bu da məhdudsuz deyil. Getdikcə bunun da məhdudiyyətlər yaranacaq. Ondan sonra hökumət məcbur olacaq ki, dövriyyəyə təminatsız manat buraxsın. Sırf inflyasiya proseslərini sürətləndirsin. Şəxsən bizim gələn təminatsız manat dedikdə, yəni heç bir zəmanət verilmir. İnvestisiya deyim onu. Məsələn ondan ibarət biz gələn bilinin büdcəsini araşdıranda, təhlil edəndə ortaya gəldiyimiz qənaət ondan ibarət gələnin büdcəsi devalvasiya və inflyasiya büdcəsidir. Çünki hökumət üzərinə götürdüyü öhdəlikləri icra etmək üçün büdcəyə kifayət qədər vəsait cəlb edə bilməyəcək. Hətta dekabr devalvasiyası belə bu imkanı təmin eləmir. Ona görə də büdcə öhdəliklərini, hökumət üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmək üçün büdcəyə kifayət qədər vəsait toplanmasının yalnız iki mənbəyi yaranır. Bir, yenə devalvasiyaya getmək, yəni manatı tədricən dəyərsizləşdirmək. Tədricən və ya indi hansı yolu seçər hökumətlər. İkincisi isə, əgər büdcədə kifayət qədər vəsait olmayıb, vaxtlı-vaxtında pensiyalara, əmək haqqını digərlərini verə bilməsə, onda Mərkəzi Bank dövriyyə manat buraxmağa məcburdur. Hansı ki, bilirsiniz, devalvasiyadan sonra manatın ciddi şəkildə məhdudlaşdırılma siyasəti gedir. Çünki manatın sürəti də artır. Ona görə də dövrətmə sürəti artdıqca dövriyyədə olan manat kütləsi azaldılmalıdır. Ümumiyyətlə, pul kütləsi azaldılır dövriyyədən. Ancaq büdcədə vəsait imkanları məhdudlaşdıqca, indiki kimi devalvasiyada bu öhdəliyi tam yerinə yetirmək imkan verməzsə, onda artıq sırf Mərkəzi Bank həqiqətən dövriyyə manat buraxmağa məcbur ola bilər. Yəni bu onu, o deməkdir ki, artıq məhsul olmaya manat buraxılır, təşkilatlar gedib manat alırlar, əmək haqqını ödəyirlər və bu da ciddi bir inflyasiya proseslərinə gətirir və bu da qiymət qalxımının artımına gətirib çıxara bilər. İşte, yaxşı proqnoz deyil, belə anladım gələnlər. Hər halda iqtisadiyyat hər işdə hər zaman bizim xoşladığımız kimi olmur. Yəni o baxımdan təbii ki, durum ağırdır, mən sizə deyim. Hətta biz deyirik ki, hökumət hansısa bir proqrama malikdir ya malik deyil. Bizi qarşıdan gələn, gözləyən böhran prosesləri o qədər ağırdır ki, bu hər hansı bir təcili və ya təxirə salınmaz tədbirlərin həyata keçirilməsində və ya qarşısının alınmasında mümkün deyil. Biz artıq böhranına məhkumuq və bu böhrandan çıxarılmasında da bizim üçün iki istiqamətdə tədbirlərin görülməsi çox vacibdir. Birinci taktiki addımlar ki, yəni biz ən azı əhalinin sosial vəziyyətinin pisləşməsinin, son dərəcə pisləşməsinin qarşısını almaq üçün nə etməliyik? Özə mən sizə deyim ki, bu mərhələdə məhz sosial məqsədlər sırf iqtisadi məqsədlərin həyata keçirilməsi bir çox halda əngələ çevirir. Bunu da nəzərə almaq lazımdır. Bir də iqtisadiyyatın ən azı tez bir zamanda da olmasa, mümkün qədər qısa bir müddətdə inkişafına təmin etmək üçün bir bünövrənin formalaşdırılması. O bünövrənin formalaşdırılması strateji əhəmiyyət daşıyır. Çünki mən, məsələn, xüsusilə dövlətin gəlirlərinin azaldığı indiki şəraitdə dövlət investisiyalarının geniş mənada artırıla biləcəyinə inanmıram. Sahibkarlıq mühiti bizdə hətta son qərarlardan sonra yəni o yoxlamalar dedikləri, o lisensiyaların azaldılması dedikləri addımların özünün ölkədə tez bir zamanda sahibkarlıq mühitini yaxşılaşdıracağı da gözlənilən deyil. Ona görə ki, bax bu devalvasiya ilə bağlı və hökumətin qapalı siyasət həyata keçirməsi sahibkarları və investorları onsuz da bizdən çəkindirir. Artıq iş adamlarının böyük əksəriyyəti öz vəsaitini başqa ölkələrə keçiriblər. Yəni ölkəyə sahib, yəni makro sabitlik, iqtisadi sabitlik olmadan sahibkarlar ciddi investisiyalardan çəkinirlər. Bu halda investisiya yalnız dövlətdən gəlməlidir. Dövlətdə imkanları məhdudlaşır. Yəni bu baxımdan investisiya perspektivlərimiz o qədər yaxşı görünmür. Geniş mənada belə deyək ki, bir təşəbbüskarlıq mühiti, rəqabət mühiti olmadığından, hələ ki formalaşmadığından bu da sahibkarlıq mühitində ciddi problemlər var. Məyaqlar dediyimiz amillər. Biz məmur sahibkarlığı mütləq şəkildə dayandırılmalıdır. Ölkədə ixrac və idxalda insarçılıq bir mənalı yuxarıdan qaldırmalı və prosedurlar şəffaf olmalıdır. Yəni bunlar çox vacib məqamlardır. Rəqabət mühiti, rəqabət mühiti formalaşmalıdır. Yəni artıq söhbət haqlı rəqabətdən gedir, haqsız rəqabətdən getmir. Bu mühit formalaşmaz. Bunun üçün də çox önəmli məqam qanunların işləməsidir. Yəni qanunlar sadəcə qəbul olunur, bizdə yaxşı qanunlar var demək deyil. O qanunlar işləməlidir. Bu çox mürəkkəb bir mexanizmdir. Heç kəs düşünməsin ki, bir gün bir qanun qəbul etməklə sabah o işləyəcək. Elə olmur.
Bu mümkün değil. Çünkü formalaşmış bir mühit var. Oturmuş belediye ki memurlar ve diğerler var. Onlar hele de o köhne kaydada bu işi devam ettirmek istiyorlar. Siz de nezara alasınız ki bizi idare edilen idare etme sisteminde oturan insanların büyük ekseriyeti seviye düşünce tarzına malik insanlardır. Ve en pis de onlar, ondan ibaret ki, hele ki onlar mehsaviyet dövründe bu cür dövrlerde hansı adımlar atmalılarsa o adımlara gedirlər. Hele ki biz bazar tənzimləməsi istiqamətli adımları görmürük. Ve en vacibi sahibkarlıq mühiti üçün bu müstəqil məhkəmə sisteminin olmasıdır. Eğer ədalətin ve müstəqil məhkəmə sistemini biz təmin edə bilməsək, qanunların işləməsini təmin edə bilməyəcəyik. Qanunların işləməsini təmin edə bilməyəcəksə, rəqabət mühitini təmin edə bilməyəcəyik. Dediğiniz bütün özür istəyirəm, bütün bu çıxış yollarını fevral devalvasiyasından sonra bir çox ekspertler, o cümleden elə siz de müstəqil ve müstəqil ekspertlerin bir çox səsləndirirdilər. Ama nəticədə görünən odur ki, dekabrda yeniden devalvasiya baş verdi ve bu dediğiniz çıxış yollarından heç biri proqram şəklində işlənib hazırlanmadı və yaxud həyata keçirilmədi. İndi yeniden səsləndirirsiniz həmin o hansı işler görülməlidir. Gec deyil mi? Artık gecdir aslında. Ancak biz hatta gec olma belə də o istiqamətə adımlar atılsa nəsə faydalıdır. Çünkü belə deyə gec deyib dayanmaq olmaz. Ne kadar tez mümkün bu adımlara gitmeli. Ancak bu saat birisi necədir? Aslında biz bayaqdan dediğimiz həmin memur sahibkarlar, memurlar bu saat iki seçim karşısındadır. Ya öz gelirlerini korumalıdır. Hansı gözlə görünür ki o gelirler artık evvelki kadar olmayacak. Öz imkanlarını koruyup saxlamağa çalışmadılar ya da ölkə iqtisadiyyatını dirşeltmeye çalışmalıdır. Hələ ki, görünən adımlar onlar daha çok öz gəlirlərini düşünürlər, öz imkanlarını saxlamağa çalışırlar ve bu da çok təhlükəli məqamdır. Çünkü ölkə yalnız onlardan ibarət deyil ve ölkənin gəlirləri de yalnız onların gəlirləri deyil. Yani bu baxımdan bayaqlar dediğimiz gibi vaxtında atılmayan her bir adım elə zərbəni həm ölkəyə vurur, həm də o məmurların özlərinə zərbə vururlar. Bunu bir dəfəlik anlamaq lazımdır. Yəni istərsəniz bu addımlar atılmasa, onların özləri də zərbə almış olacaqlar. Bunu demək istəyirsiniz? Zərbə yox, çox böyük zərbə alacaqlar. Çox böyük zərbə. Yəni xalqla bərabər onlar da zərbə alacaqlar. Xalq barəsində danışmaq istəyirəm. İndi xalq bu vəziyyətdə necə çıxsın? Yəni dediniz ki 2016-cı ildə bahalaşma qaçılmazdı. Eyni zamanda dediniz ki, ola bilsin ki, devalvasiya devam etsin və yaxud da ki, manatın yavaş yavaş dəyərindən düşməsi, məzənnəsindən düşməsi devam etsin. Hər bir halda, Azərbaycanda əmək haqqı manatla alınır və sözsüz ki, qiymətlər bağlaşsa istehlak səbətdə dəyəri artacaq. Bu vəziyyətdən insanlar necə çıxmalıdır? Məsələn, ibarət ki, söhbət yalnız bu gəlirlərin azalmasından getmir, söhbət iş yerlərinin bağlanmasından gedə bilər. Həqiqətən indi mövcud iş yerləri qalmayacaq və əhalinin gəlir əldə etmə imkanları genişlənəcək və bu da deməkdir ki, dövlətin üzərinə çox böyük sosial yük gələcək əlavə. O, bütün imkansız ailələrə, imkanı azalmış ailələrə yardım verməli olacaq. Yəni, bu artıq yoxsullaşma səviyyəsinin genişlənməsi deməkdir. Bu baxımdan təbii ki, iki istiqamətdə çox mühüm işçilərə ehtiyac var. Bir, dövlət sosial öhdəliklərin yerinə yetirilməsi istiqamətində əlavə vəsaitlərə ehtiyac duyacaq. Bizim təsdiq olunmuş büdcəmizdə 2016-cı il üçün bu vəsaitlər yoxdur. Bu deməkdir, ya əlavə vəsaitlər cəlb olmalıdır, ya da mövcud büdcə çərçivəsində investisiya xərclərinə həm hardan da əlavə vəsaitlər bu istiqamətə yönəldilməlidir ki, ən azı əhalinin imkansız təbəqələr üçün müəyyən qədər səviyyə saxlanılsın. İkinci bir istiqamət, vacibdir ki, hökumət həqiqətən də bir bayaq dediyimiz elementlərə, yəni insanların özləri öz gəlirlərini təmin etmək üçün tam bir liberal mühit yaratmalıdır ki, insanlar hardansa işləyib gəlir əldə etmək imkanı kazansın. Biraz primitiv ola bilər o iş yerləri, ancaq o iş yerləri ki, primitiv olaraq insanlar özləri təşəbbüs göstərib, öz imkanları çərçivəsində eləməyə başlayacaqlar, o gələcək böyük biznesin başlanğıcı ola bilər. Yəni o təşəbbüskarlıq azadlığı verilməlidir. Və nəhayət ən vacib məqam biraz bəziləri üçün bu doğrudan da çox belə deyək ki, toxunur bunu deyəndə ki, ay bizə ağıl verməyə başlayırlar. Biz indiyəcən formalaşmış yaşam standartlarına imtina etməyi bacarmalıyıq. Biz qənaət rejiminə keçməyi bacarmalıyıq. Biz bunu bir dəfəlik düşünməliyik. Yəni mütləq şəkildə tədbirlərimizi dəbdəbəli yerlərdə, dəbdəbəli xərclərlə etməyimiz vacib deyil və buna imkanımız da artıq olmayacaq. Yəni o baxımdan ciddi bir qənaət rejiminə hamının keçməsi qaçılmaz olacaq. Təşəkkürümü bildirəm Azər bəy, studiyamıza gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün. Studiyamızın qonağı iqtisadçı ekspert Azər Mehdiyev idi. Növbəti görüşlərə dək.